Müsahibim İctimai Palatanın İnsan Hüquqlarının Müdafiəsi Komitəsinin sədri Vidadi Mirkəmalıdır. Studiyamıza xoş gəlirsiniz. Çox sağ olun. Bugünkü mövzumuz 2 aprel mitingindən, aksiyasından sonra, müxalifətin aksiyasından sonra həbslərlə bağlıdır. Neçə nəfər həbsdədir? Çünki bəzi məlumatlarda 20, bəzi məlumatlarda 24, hətta 30, 35 belə rəqəmlər səsləndirirlər. Hazırda neçə nəfər həbsdədir? Sizə məlum olduğu kimi 2 aprel aksiyasından bağlı çox böyük bir qrupa cinayət işin qaldırılıb və 30-a qədər müstəntiq bu işin aparılmasına cəlb olunubdur. Özü də burada bəzi məqamlar var ki, biz deyəndə ki, həmin iş qanunsuz qaldırılıbdır və həmin işdə bir çox qanun pozisyonu verilibdir. Bu bizim, belə deyək də, tamaşaçılarımızın bir çoxusu bunu siyasi çalar gücdə olduğuna görə bunlar biraz kölgədə qalıbdır. Məsələ bundadır ki, burada nələr baş veribdir? 2 apreldə müxalifət İctimai Palata müraciət edibdir ki, 2 apreldə miting keçirəcək, Bakı Şəhər İcra Hakimiyyəti bu mitingə razıq verməyibdir. Razılaşdırılmayan aksiya gedir söhbət, razılaşdırılmayan aksiya qanun cinayət deyil. Və bu aksiyada həbs olanlar var. Çox qəribə ki, əvvəl insanlar həbs ediblər. Sonra böyük bir cinayət işi qaldıb, qrupa yaradıblar 30 nəfərdən ibarət. Və ondan sonra başlayıblar sübutlar toplamağa. Bu hüquqi nihilizm budur, bu stalinizm dövrü bax bununla müqayisə olunur ki, subyekt var, deməli, cinayət işi qaldırılıbdır və bütün bu 2-3 ay ərzində başlayıblar onların cinayətkar olması haqqında sübutlar toplamağa. Ki bu hüquqda yol verilməz bir şeydir, ona görə ki, əvvəl sübutlar toplanılır, ondan sonra insan tutulur və ondan sonra cinayət işi qaldırılır. Yəni, bu ardıcılıq pozulubdur. İkinciyə qalanda da ki, bu 233 maddə, yəni, gedir söhbət burada, İctimai qaydanın pozulması səbəbi olan hərəkətləri təşkil etmə və onda fəal iştirak eləmə. Bu cinayət, mülki cinayət prosesi məcəlləsində dərhal cinayət işi qaldırmalı olan cinayət siyasında deyil. Bu, o, həmin cinayətlərə aiddir ki, bu cinayəti əvvəl-əvvəl sübutlar toplayırlar, həmin şəxsi müəyyən edirlər, həmin subyektin o işdə iştirakı müəyyən edirlər və ondan sonra cinayət işi qaldırıb onu həbs edirlər. Burada tamamilə başqa cür olubdur. Əvvəl həbs ediblər və bu mənada deyir ki, bu qeyri-qanuni. İkinciyə qalanda, burdan həmin insanlar azadlıq və istefa şüarları qışqırıblar və bu da cinayət qanunvericiliyində cinayət deyil. Adamın yanında resursu qanunvericiliyində, milli qanunvericilikdə və buna görə insan həbs eləməzdir. O ki, qaldı neçə nəfər həbs olunubdur? Orada 2 aprel aksiyasında 150 nəfərdən yuxarı insan həbs olunmuşdur. Onlardan hal-hazırda 14-ü haqqında cinayət işi qaldırılıbdır. Sonra bu siyahıya biz əlavə edirik həm də Şahin Həsənli və deməli Şahin Həsənli Şəmkirdə həbs olunubdur. Yəni bu 2 aprel aksiya sərifəsində ona başqa maddə veriblər. Ona veriblər silah və sursat saxlama və gəzdirmə onunla əlaqədar veriblər. Və bir də ikinci bir iş Vidadi İskəndərovla bağlıdır. Ki o da 2 aprel aksiyası zəmində tutubdur, amma ona tamamilə başqa bir cinayət işi qaldırıblar, çünki seçkə saxçılığa yol veribdir. Və ondan sonra 2 nəfər də bizim Bəxtiyar Hacıyev və Cabbar Sabalan. Yəni bu belə ümumi götürəndə 18 bizim məhbusumuz nədir, cinayət işi qaldırılan var. Onlarda biri köldədir. Bu Fuad Qəhrəmanlıdır. Qalanlar haqqında cinayət işi qaldırıbdır və çox ən böyük qanunsuzluq nə ibarətdir ki, fikir verin siz. İndi o insanlar artıq 3 aydan artıq hissədə qalınır. 233 maddənin sanksiyasında göstərilib ki, həmin şəxslər cərimədən tutmuş ta 3 ilə qədər həbsə məhkum oluna bilərlər. Fikir verin, hələ məhkum olmayıbdır. Və bilinmir ki, bunların cəzasının ağırlığı, yüngüllüyü nə qədərdir. Ola bilsin, sabahlar məhkəmə həmin şəxslərə cərimə versin. Və sonda 3 il bunu həbsə saxlamasan, ona kim cavab verəcək? Və həmin şəxslər cavab da verməlidirlər. O şəxslər cavab verməsin deyən, bunlar onda qərəzli şəkildə, bunlar yəni hakimiyyət orqanları və hüquq-mühafizə orqanları maraqlıdırlar ki, həmin şəxslərin boynuna o cinayəti qoyub onları qeyri-qanuni olsa həbsə atsınlar və yaxud da onlara cinayət işi qaldırsınlar. Sübutlar var mı bunların həbsi üçün? Onlar hansı cinayətdə yəni suçludurlar? İttihamla yəni sübutlar bir-birini təsdiq edirmi? Ekspertizalar keçirilibdirmi? Mən çox sonra tapdım həminə. Əsas məsələ budur ki, bax, bu aspektdə istintaqın və məhkəmənin əli boşdur. Mən hüquqşünas kimi deyirəm ki, mənim doğrudan da istintaqçılarım və gələcəkdə məhkəmə kimi işə baxacaq, onların halına mənə çox belə acımağım gəlir. Yazıqlar olsun onlara. Nəyə görə? Hesab edin ki, bu 233 maddənin dispozisiyasını yaratmaq üçün ki, bu cinayət hadisəsi baş veribdir. Yəni, əslində, aksiya çıxmaq cinayət deyil ki,
Bunu başlayıb müəyyən yerlərdə şüşələr sındırılıbdır, müəyyən yerlərdə maşınlara ziyan yetirilibdir. Hətta biz yəqin bilirsiniz ki, Baş Şəhər Prokuroru Əziz Seyidovla və Baş Şəhər Polisiyasının rəisi Rafiq Abbasovla görüşmüşük. Yəni mən və Vaqif Hacıbəyli. Orada bizə dedilər ki, 40-a yaxın polis işçisi xəsarət alıbdır. Nələr baş verir? Cinayət görüntüsü yaratmaq üçün dövlət özü təşkil edib müəyyən insanlar, biz onu sübut elədik həmin şəxslərə, müəyyən vitrinləri qırıblar, müəyyən yerdə maşınlara ziyanlıq getiriblər, müəyyən şəxslərə aparatla keçiriblər ekspertizadan və o vaxtı biz də tələb elədik, bizim vəkillərə də biz belə bir qayda qoyduq ki, onlar da müraciət eləsinlər və müxalifətdən həbs olunan şəxslərin də ekspertiza təşkil olundu. Çox qəribədir ki, həmin şəxslərin döyülməsi, yəni müxalifətçilərin döyülməsi fakt təsdiq olundu. Amma 40-a yaxın keçirilibdir o polislər ekspertizadan, çünki bunlara vurublar. Hələ indiyə qədər bir nəfər polisə belə deyək, zərbə vurmaq haqqında ya cinayət qaldırmayıbdır. İkinciyə qalanda o keçirilən ekspertizaların nəticələri istintaq tərəfindən nəzərə alınmır. Bu ikinci məsələ. Üçüncü məsələ də o sübutlar toplanması indi məlum oldu ki, biz dövlət orqanlarına təkcib edilmiş sübutlar verdik ki, o şüşələrin qırılması, sonra həmin o maşınlara ziyan yetirilməsi, avtomobillərə ziyan yetirilməsini müxalifətçilər deyil, orada olan müəyyən şəxslər təşkil ediblər. O şəxslərin də adı verildi, biri İsa Məhərrəmov, Salyan rayonunun Qarabağlar kəndindəndir, onun bacanağı xüsusi idarədə işləyir, yəni polisin adamıdır. Hətta bir nəfərin şəkil göstərdilər bizə, orada onu tanıyandım, bir deyir ki, bu sahə müvəkkilidir və həmin o uşaqlara rəhbər idi ki, o uşaqlar həmin o şüşələrə sındırıblar. Yəni, bu dövlət orqanlarının özü orada imitasiya yaradıblar ki, orada ixtişaş baş verib. Əslində, elə bir şey yoxdur və o sübutları biz təkcib edilməz faktlarla təqdim elədik ki, bunlar müxafiqlərə aid deyil, əslində, əks tərəfə aiddir. Və məhkəmə hansı sübutlar əsasında hökm çıxartacaq? Bax, bu mənim üçün çox maraqlıdır. Yəni, bunları sübut edən video materiallar vardır. Çünki çoxsaylı mətbuat orqanı həmin o aksiyalar zamanı çəkilişlər aparıb. Demək olar ki, müxalifətin bütün yəni aksiyaları, bütün etiraz şüarları, hərəkətləri çəkilibdir videolar vasitəsilə, video kameralar vasitəsilə. Yəni, bunlar video kameralarda sübuta yetirilirmi? Sizin də sübutlarınız var mı? Əks sübutlar ki, bax, belə olmayıb, belədir. Bizdə çoxlu sübutlar var. Biz o sübutları istintaqla əməkdaşlıq elədik. Yenə deyirəm ki, bizim o sahədə çox yaxşı bizə imkan yaratdılar və bizə onu yeni yetirdik ki, bax, o şüşə qıranlardır, sonra bax, o hərəkətə yol verənlər barəsində biz həm video materialları, həm də görüntüləri, həm də ki, o şəxslərin adlarına qədər, anadan olduğu yerə qədər, işlədiyi yerə qədər onları təqdim edə bildik, onu elədik biz. İkinci qalanda da ki, gör, absurd nə həddə çatıb ki, orada bir avtobusun içərisində olan insanlara polis qaz sıxır, qazdan istifadə edir və həmin şəxslərin də içəridə nəfəsi darıxır və onlar tələb edirlər ki, şüşələr açılsın ki, nəfəs alamadılar. Belə halda bir nəfər avtobusa təpi atır. Birisi nəfərdir, bu etiraz əlaməti olaraqdır. Birincisi, həmin şəxsin o təpi atmağı avtobusun nə qıran deyil, nə ona zərə yetirən deyil. Yəni, bu etiraz formasıdır. İndi həmin şəxs haqqında əmlakçıya ziyan getirməyən bunun üçün əşi qaldırır. Ziyan getirdikdən əmlakçıya? Absurd o buydur. Həbirdə ziyan yoxdur orada. Ziyan getirdən əslində həmin şəxslər ki, avtobusun içərisində olublar, tutulan şəxslər, onların üstündə qaz sıxan polis əslində mesajə bulunmalıdır ki, heç bir müqamət göstərməyən və heç bir belə deyək deyə sadəcə olaraq azadlıq şüarı qışqıran şəxsin üzərinə qaz sıxmaq, sonra onun pəncərəsini bağlamaq ki, o içəridə boğulsun, bu hallar yol verilibdir. Yəni, bu əslində cinayəti digər əks tərəf edibdir. Siz tərəfdən də əks iddia ilə çıxış etmək fikrindəsinizmi? Məhkəmədə yox, istintaq orqanına ki, yəni bizdə sübutlar var ki, şüşələri qıranlar, sonra polkaları dağıdanlar, avtobusu nə bilim sındıranlar, bunlar müxalifətin etiraz aksiyaları deyil, əks tərəfdir. Ümumilikdə belə götürəndə məndə 100-ə yaxın təqdimat var vəkillərin, yəni bu işlərlə bağlı. Bu hər bir işə hər halda bir 10-12-8 vəsatət düşür. Bu da siz deyənlərlə bağlı. Bu vəsatətlər verilibdir istintaqa. İstintaq bir mənalı olaraq bütün vəsatətlərin hamısını rədd edibdir. Sabahları indi biz yəqin xəbəriniz var, mən xəbər olmayanda məlumat verim ki, 6 nəfərin iş üzrə artıq cinayət işi yekunlaşıb və məhkəməyə təqdim olunubdur. Bunlar Sahib Kərimov, İlşən Həsənov, Babək Həsənov, Elnur İsrafilov,
Arif Alışlı və bir də Zülfüqar Eyvazovdur. Bunların şişunlaşıb tatil verilibdir məhkəməyə, artıq ayın 15-inə məhkəmə təyin olunubdur. 4 dəfə haqqında da cinayət işi istintaq yekunlaşıb. Bizdə məlumatı var ki, bu yaxında məhkəmə təqdim olunacaq. Amma vicdan məhbusları Arif Hacılı, Tural Abbaslı, Məhəmməd Məcidli və Fuad Qəhrəmanın işi hələ 4 qalıbdır. Yəni əslində bax bu vaxtın keçməsi nə ilə bağlıdır? Vaxtın keçməsi birincisi onunla bağlıdır ki, bu insanların bu hüquq mühafizə orqanlarının əlində kifayət qədər sübutlar yoxdur. Yəni bu 232 maddə elə bir cinayət tərkibi yaradır ki, orada 3 günə, 5 günə belə özünü öldürsən bir həftə istintaq yekunlaşmalıdır. Bir həftə orada nə var ki? Orada onun iştirakı sübut olunmalıdır. Bir də görüntülər var, tutulması var və s. və ilə. Yəni sübut yoxdur bunların cinayətindən bağlı. Ona görə də bunlar məcburdurlar ki, təzə 2 ay bir həbs verirlər. Təzə 2 ay onun həbsini uzatdılar. Bax, qeyri-qanuni oradan doğur. İkinci qalanda ki, bu müddət ərzində istintaq elə olub ki, 20 gün, 1 ay həmin şəxslər haqqında heç bir istintaq hərəkət yerinə yetirməyibdir. Və nəhayətdə də bax, bu işin istintaqa uzanıbdır. Mən elə biləm ki, bu birinci bundan bağlı ki, bunların əlində dərin sübutlar yoxdur. İkincisi də sadəcə olaraq bunlar nəyisə gözləyirlər. Çünki bunların tutulması hüquqi, belə deyək də, müsəbbədə baş verməyibdir. Bu təmiz siyasi sifarişdir. Və heç bir deyirəm ki, siyasi sifarişlə tutulan şəxslərin də azadlığa buraxılması yalnız siyasi belə deyək də, iradə ilə mümkündür. Yoxsa belə halda bizim bu hazırki məhkəmə sistemi ki, fəaliyyət göstərir, o həmin məhkəmələrə o şəxslər haqqında belə deyək də, hökm çıxarmaq elə də çətin deyil. Yəni, bunun şahidi olmuşuq. Maraqlı cəhətlərdən biri nədir? Vidadi İskəndərov barəsindədir. Vidadi İskəndərov təbii ki, parlament seçkilərinə namizəd idi, deputatlara namizəd idi və kifayət qədər ifşa edici faktlardan çıxış etmişdi. Xüsusilə də korrupsiya faktlarından bağlı. Amma nəhayətdə Vidadi İskəndərov həbs edildi. Onun dediklərinlə bağlı, deputatlığa namizədin dediklərinlə bağlı hər hansı bir fakt araşdırılmadı. Bax, bunu necə qiymətləndirirsiniz? Bəlkə Vidadi İskəndərovun dediklərinlə bağlı da siz tərəfdən, müdafiə tərəfindən iddia qaldırasınız ki, zəhmət olmasa prezidentin də çıxışı var, bu faktlar da araşdırılsın. Birincisi, bu barədə bizim vəkillərimiz, ki, onun şəxsən vəkillər var, o kifayət qədər vəsatətlər veriblər, vəsatətlər istintaq orqanlarındadır və onlar rədd olunubdur. İkinci qalanda da ki, yəqin sizin xəbəriniz var ki, İctimai Palata və onun koordinasiya şurası bu barədə dəfələrlə bəyanatlarla çıxış edibdir. Həm dövlət orqanlarına, həm beynəlxalq təşkilatlara ki, bu belə-belə faktlara yol veribdir, bu faktların araşdırılması tələb olunur. Yəni, indiyə qədər bizim tərəfdən həm hüquqi müstəvidə, həm siyasi müstəvidə göstərdiyimiz çabalar heç bir nəticə verməyibdir. Yəni, əslində, tamamilə doğrudur. Vidadi İskəndərov bu iqtidarla bağlı, bu iqtidarın siyasətindən bağlı, bu iqtidarın müəyyən korrupsiya sahəsində fəaliyyətlə bağlı xeyli faktlara malikdir, həmin faktları səsləndiribdir, obyektiv formada ifadə edibdir və görünür ki, onun ən böyük günahı deyil bundan ibarətdir ki, onun o obyektiv faktları səsləndirməsi hansısa məmurun və yaxud hansısa məmurlar qrupun xoşa gəlmir. Və bu mənada onun haqqında qaldığın cinayət, qondarma və s. cinayət. Çünki hesab edin ki, iki apri aktiyası olmasaydı, çox kimi ki, Vidadi İskəndərov heç olmaz. Bir. İkincisi də, iki, bu həbs olunubdur, ta ki, aprel ayında. Bu, indi noyabr ayında başlamış cinayətə görə məsuliyyət daşımalı, güya ki, cinayət var orada. Amma hansı cinayətdir? Əgər Vidadi İskəndərov cinayətkardırsa, belə deyək də, bu seçki ilə bağlı, onda mən hesab edirəm ki, o, bütün nə qədər ki, seçilən deputatlar var indi, Milli Məclis oturanlar. Olan hamısı bundan da artıq maddi ilə onun haqqında cinayət qaldırılmalıdır. Çünki o əməllər bundan artıq onlar yollayırlar. Bəli. O studiyamıza gəldiyinizə görə çox sağ olun, təşəkkür edirəm. Bugünkü qonağım İctimai Palatanın İnsan Hüquqlarını Müdafiə Komitəsinin sədri Vidadi Mirkamal idi. Sağ olun.